المشاكل الزوجية. هاي لا بروبلم لا. لا يوجد بيت يخلو من المشاكل. الا بير عائله يوخذ شيء اوردا بروبلم اولماس. لكن ليس اي مشكله يكون الحل لها الطلاق. يعني هيسبر بروبلم ده يوخذ شيء اونن يعني حلي يعني انزخ بوشان بوس. لان الطلاق عندنا مرحله اخيره اخر مرحله. Çünkü bu aile meselelerinde boşanma en ahırıncı hal yoludur. Labud yabda bil merahil şer'iyye. Mütlak labuddu ki, lazımdır ki şer'i merhaleler olsun burada. El merhalel ula. Birinci merhale. Mada yasna? Ne etmelidir ki? Evvelen labud na'rif el qadiyye. Yani leysa kul qadiyye testevcib el husume beynes zevceyn. Birinci problemin özünü bilmeliyik. Çünkü her bir problem ərlə arvad arasında düşmənçiliyi gərəkdirmir. Nəam, yəni məsələn, bəzi tələb hədan Allah iya yəzən ənə lo qal li zəvcəti məsələn, əətini hədəl kəsə və ləm təəti hədəl kəsə yəqul hədə əsyan, hədə nüşuz. Hiyə nəşiz. Yəni bəzi insanlar var ki, Allah islah eləsin. Məsələn, yoldaşına, zövcəsinə yəni deyir ki, bu stəkanı mənə ver. Əgər o stəkanı ona verməsə, elə fikirləşir ki, artıq ona qarşı çıxmışdır. La, annuşuz al-isyan al-kamil, yəni la tuti' az-zawj fi şey. Yəni halbuki belə deyil. Əsl itaatsizlik odur ki, ümumiyyətlə heç nədə itaat eləmir. Nəam. Fa idha ra'a minha hada, mada yasna? Yaxşı, belə bir halı öz həyat yoldaşından görsə, kinə etməlidir. Ra'a minha bawadir isyan. Ondan asiliyin ilk əlamətlərini gördü. Turiş təxruc an ta'atiz zəvc. Yəni qadın istəyir ki, ərinin itaətindən çıxsın. Avval şey ya'idha. Ən birinci mərhələ odur ki, ona nəsihət etməlidir. Kef ya'idha. Necə nəsihət edir, mövzə edir? Yəni yəmsəkə min huna. Yəni belə axır mərhələ tutub onun sinə tutub möhkəm şəkildə tutub bu hərəkət edir. Au yaqul laha asna' laki. Və yaxud da deyir ki, səni belə-belə edəcəm. Au adrib. Və yaxud da vuracam, döyəcəm səni. Hədə leysə va'd. Bu, öyüd nəsiyyət deyil. Əl-va'd mən ləm yətta'id bil-kitab və sünnə fələ va'idana. Yə'idha bi ayə, bi hədith, yursil ləhə məthələn məu'idha. Yəni, ümumiyyətlə, Quran və sünnədən öyüd nəsiyyət götürmürsə, bu, öyüd nəsiyyət deyil yəni. Çalışmaq lazımdır, Quran və sünnə ilə nəsiyyət edəsin. Amma həkədə, qul adribik, hədə təhdid, hədə leysə va'd. Amma tutmaq, döymək, vurmaq. Bu nəsiyyət deyil, bu təhdiddir, qorxutmaqdır. En intəhəd. Əgər qurtararsa. Yəni, təbəd. Və tövbə edərsə, son qoyarsa bu şeylərə. Mədə yasın əzzəvc? Nə etməlidir, kişi ər nə etməlidir? Yəqul, la, ənə qult ləki. Deyəcək ki, yox, mən sənə demişdim. La, hədə xata. Bu xatadır, doğru deyil. İzəl mərə qalət xalas intəhəyd, la, əud lil-əsiyan. الاصل ان الزوجه تركها لا يذكرها لا يقول لا انت صنعتي وانا قلت لك وانت قلت لي لا خلاص مجرد تقول انتهيت ينتهي اصل بودي شيء اجر قادن توبه درسه سون قويارسا هر شيء او اصلينا اطاعتسizliğe سون قويارسا اصل بودي شيء دا ona demirsən sən belə etmişdin və o baş vermiş pis halları artıq unudursan اذا انتهت قلنا ينتهي اجر qurtararsa bu şeyləri son qoyarsa deyir ki, artıq qurtardı. Mən təhət istəmərrət fil əsiyan. Əgər qadın son qoymazsa asiliyə, itaətsizliyə, davam edərsə, yəhcurha. O zaman onu həcr edir, yəni ayrılır. Lə, kəf yəhcurha? Və necə ayrılır onu? Yəhcurha fil kəlam, lə yukəllimha thalathat əyyam. Onu, ondan necə ayrılır? Necə, yəni onu ədəbləndirir, ayrılır ondan bir, belə deyək də, necə ayrı durur? Onu ədəbləndirməklə, sözlə. Thalathat əyyam, bəli thalathat əyyam, yəqul əssəlamu aleykum. Üç gün müddətində sözlə ədəbləndirir, ayrı durur, sözlə ədəbləndirir. Mə yəhcurha əksər min thalathat. Üç gündən artıq bu cür sözlə ədəbləndirməkdən, yəni belə deyək, kənar durur. Yəni bunu edir, üç gündən artıq eləmir bunu. Yəhcurha fil firaş, yəni yu'tiha zəhru. Yataqda... Yəni, mə yətruka yənən fil salə, məsələn. Yataqda ayrı durmaq isə, yatağı ayırmaq isə, belə deyək də, başqa yerə getmək yox, sadəcə yataqda ayrı durur. İzən təhəd. Əgər buna son qoyarsa bu əməllərə... Yəntəhi labud. Mə yudəkkirhə və lə yəftəh məvəliyə. Yəni, labud ki, qurtarsın. Və nəsiyyətlər, əgər qurtarsa, hər şey qurtarır yəni. İzəl əmtəntəhi. Əgər qurtarmazsa, son qoymazsa bu şeylərə... Müstəmirrə fil əsiyan. Əgər davam eləyərsə, bu mərhələlərin faydası olmazsa, davam eləyərsə... Mədə yasnə? Nə edəcək?
الضرب هنا ليس الضرب المبرح، يعني يأخذ مثلا أكرمكم الله النعل أو يأخذ عصا ويضربها، لا. Yani bu zaman mesela bütün bu merhalelerden sonra sözle sözle edeblendirir, sonra yatağa ayırmak vesaire, nasihat etmek vesaire, bu şeylerden faydası olmasa nedir? Möhkem şekilde mi vurur yoksa nedir? Yani mümkün yakın la ahir marra. Veyahut da ola bilər ki, belə vursun desin ki, axırıncı dəfədir. Nəam. İzən təhəd. Yüngülvari. Əgər son qoyarsa. İzən təhəy. O son qoyarsa, sən də son qoyursan. İzən ləm tən təhəy. Əgər son qoymazsa qadın. Mədə yasnə? Nə etməlidir? Yəti bi rəcul min əhli, min əqribəi zəvş. Aha. Əgər son qoymazsa, yəni artıq mərhələləri sayır. Sözlə nəsiyyət eləmək, sonra gəlir yatağı ayırmaq. Hələ vurmursan deyir. Yəni şeyx bunu demək istəyir. Hələ vurmursan. Bu dəfə artıq gəlir qohumlar gəlir kişinin qohumlarından. Və rəcul min əqribəi zəvc. Və bir kişi də gəlir qadının qohumları tərəfdən gəlir. Rəcul və rəcul. Bir kişi burdan, bir kişi də bu tərəfdən. Ha ula la bud an yakun al-gharab من يعني اجتماع هذا وهذا الإصلاح للإفساد يعني لابد يكونوا يعرفوا يعني عندهم خبرة في الإصلاح. وبو هر iki taraftan gelen insanların islah metotlarından haberleri olmalıdır. Her iki taraf çalışmalıdır ki bunlar yani fesat elemeli değiller de aranı düzeltmeye gelirlerse islah metodlarını bilmelidirler. Yani يعرف الأمور التي يمكن أن يجتمع فيها الرجل مع المرأة والأمور التي لابد من الفراق. Yəni bu hər iki tərəfdən, qadın və kişi tərəfdən gələn bu insanlar, şahidlər, bunlar bunların aralarını birləşdirəcək şeyləri də bilməlidirlər. Və bunların həqiqətən də ayrılmaları lazım olduğunu bilən şeyləri də bilməlidirlər. Yəni də qalət məsələn, əz-zəvc yəşrəb al-xəmr, əv la yusalli al-bəttə, mə yusalli əbədən, həzə la yumkin təbqə məhum. Əgər deyir, kişi məsələn, ümumiyyətlə, araq içən biridir və yaxud da ümumiyyətlə heç namaz qılmır. Belə bir kişi ilə bu qadının arada qalması qətiyyən mümkün deyil. Lakin izə qalət huvə la yu'tini məsələn nəfəqə yəqul xalas. Nəhnu nuhəddid ənə yu'tiki məsələn əlf məsələn riyal fi şəhər məsələn. Məsələn, amma yox, burada qadın desə ki, yox, bu kişi mənim haqlarımı ödəmir, filan bu qədər məbləğ istəyirəm, vermir. Onda artıq şahidlər təşkil edir ki, şərt qoyur ki, bax bu qədər pul verməlisən, baxmalısan ailələrə. İzən hədihi əl-ən əd-dərəcə rabi'a. Bu artıq bu dördüncü həl yoludur. Artıq dördüncü həl yoludur bu. İntəhət. Əgər bu qurtararsa, baş verərsə. İzə ləm təntəhi axir şəl həlləl əxir. Əgər bu, bütün bu mərhələlərdən sonra heç biri fayda verməzsə, axırıncı mərhələ. Ət-talaq. Bu zaman boşanma baş verir. Aslan hatta la yutalliq illa fi tuhr lam yujami'a fi wa la yukhrijha min albaytiha. Aslan ümumiyyətlə qadını boşamır. Yalnız bu şeyx qeyd edir ki, yəni qadın hansı hal üzərində təmizlik halında olmalıdır ki, şəriətdə o hal üzərində boşanır.